Kəlbəcər elinin görkəmli şairi Sücayət Kəlbəcəri Nəzakət Məmmədova dünyasını dəyişəndən sonra onun gedir qəbrini ziyarət edir və belə bir şeir yazır. Dur əzizim, barışmağa gəlmişəm. Dözəmmirəm, dözüm sənsiz qalıbdır. Öz ürəyim öz sinəmi istəmir, odum sənsiz, közüm sənsiz qalıbdır. Kövrəlmişəm, elsiz dağa dönmüşəm. Saralmışam, barsız bağa dönmüşəm. Bir yəsiz, kür uşağa dönmüşəm, qan ağlayan, gözüm sənsiz qalıbdır. Sücayətəm, şam da mənəm, çıraq da. Sən getmisən, mən qalmışam soraqda. Yazdıqlarım buza döndü varaqda, şeirim sənsiz, sözüm sənsiz qalıbdır. Qan ağlayan, gözüm sənsiz qalıbdır. Şair Sücayətə rəhmət, Nəzakət Məmmədova rəhmət, sizlərə can sağlığı.